Salam. Hər vaxtınız xeyir. E, Bu gün hal-hazırda e, deməli 2020-ci ilin 1-ci qrup qəbulunda istifadə olunmuş C variantının suallarının izahını verəcəm. Bunun məndə e, nisbətən çox qaralanmış halları idi. Və gördüyünüz kimi bunun üstündə izahları vermədim ki, cavablar görünər onsuz da. Ona görə özüm köçürdüm bax belə tər təmiz. Hazırın çıxartdım və bunun üstündə izahları verəcəm. Başlayaq. Deməli, 61-ci sualda deyir hansı maddənin parçalanmasından alınan qazın suda məhlulu lakmusun rəngini qızardır. Bilirdi ki, lakmusun rəngini e, turşular qızardır və biz burdan turşu xassəli biz e, bir qazın alındığını gözləmləməliyik. Yəni A variantında kalium nitrat parçalananda, kalium nitratın parçalanmasından kalium nitrit və oksigen alınır ki, burada alınan qaz lakmusun rəngini dəyişməz. B variantında amonyum hidroksidin parçalanmasından amonyak və su alınır ki, amonyak əsas xassəldir, suda məhlul lakmusu göyəldər, yəni A B olmadı. Natrium nitrat da kalium nitrat kimi parçalanır, orada qaz olaraq oksigen alınacaq, o da olmaz. Ammonium nitratın parçalanmasından N2O + H2O alınır ki, bu duz əmləgətirməyən oksiddir. Bu da naftusa təsir eləməz. Mis 2 nitratın parçalanmasından isə mis bilirdi ki, orta aktiv metal nitratları kimi parçalanır. Mis 2 oksid, NO2 və su alınır. Başlayın, O2 alınır. Burda alınan NO2 qazı turşu oksidi olduğu üçün suda həll etdikdə turşuya çevrildiyi üçün Lakmusun rəngini qızardar. Cavab olacaq D variantı. Növbəti sual. 1 mol dəmir 3 hidroksidinin 1 mol xlorid turşusu ilə reaksiyasından alınan duzun molar kütləs MR-ni və adını istəyir. Deməli, burada bu tip reaksiyaları necə yazmaq lazımdır? Dərsliklərində demişik. Deməli, demişdik ki, bu reaksiyaları suyun alınmasına görə tərtib eləyin, elə daha rahat olur. Su da HNOH-dan molu az olanə görə alınır. Məsələn baxıram burda 3 dənə OH var, burda 1 dənə oh H var. Az olan hansıdır? Oh H-dır. Deməli 1 mol su alınacaq. 1 mol su alınar ki burdan 1 dənə OH elə belə suya gedir, burdan da oh H suya gedir. Burda qalır Fe(OH)2, burda da xlor, xlor. Alınan duzun formulu budur. İndi bu duzun MR-ini necə tapırıq? Baxın, maddə kütləsinin saxlanması qanunundan istifadə edəcəyik. Bu duzun bu əsasın e, MR-i 107 verilib. HCl 36.5 verilib. Bunu istəyir, buna bir x qoyaq. Suyu da 18-dir. Reaksiya girənlərin kütlələr cəmi bərabərdir. Reaksiyada alınanların kütlələri cəmi toplayıb 18-ə çıxılsın. X bərabərdir e, 122.5 eləyəcək. Bəlkə bir də hesablayaq. Çünki səf elementdə. Bəli, 122.5 olar. Deməli, cavab A və ya B ola bilər. İndi alınan duzun adını istəyir mən. Yəni baxın, burada dəmir burada neçədir oksidləşmə dərəcəsi? Buna mənfi qoysa, müsbət 3. Deməli, alınacaq duz duz dəmir 3. Yəni dəmirin oksidləşmə dərəcəsi 3 olacaq, müsbət 3 olacaq. Siz burdan da tapa bilərsiniz. Bu -1-dir, bu -1-dir. Baxın, 2 mənfi, bu da 1 mənfi, demək dəmir 3 müsbətdir burada. Dəmir 3 dihidroksu xlorid 2nOH-a görə dihidroksu dedik və xlorid olacaq. Cavab da B variantı olacaq. 63-cü suala baxaq. CnHnO-CnHn+2O tərkibli birləşmənin 2 molunun kütləsi 120 qram olarsa n-i hesabla. Çox sadə yaxınlaşaq. 2 molunun kütləsi 120 qramdsa molun altına 1 mol yazsın, qramın altına MR-in yazsın. Bunun MR-i nə çıxacaq baxaq. 14n + 16 da 218. Bunlar ixtisar getsə, burada 60 qalacaq. 14n + 18 = 60. n-i də burada hesablayıb 3 rahatlığının tapılır. Cavab B variantı olacaq. 64-cü suala baxaq. Deməli, 20 qram 2 valentli metalın xlorid turşusu ilə tam reaksiyasından 1 qram hidrogen ayrılarsa, metalın nisbətən kütləsini hesablayın. Bunu yazmaq üçün heç uzun uzadı reaksiya yazma ehtiyacı yoxdur. Sadəcə ikivalentli metallar 1 molu valentinin yarısı molda, yəni 1 mol hidrogen çıxarar. Sxemin tərtib eləyib çox rahatlıqla bu, məsələn, həll etmək olar. Yəni 20 qram bura yazırsınız, 1 qram qramın altında bunun AR-in yazılmalıyam. Bilmədiyim üçün x yazıram. Bunun da qramın altında MR-in yazılmalıyam. H2-i 2 verib Buradan da x-in 40 olduğunu tapıram. Amma illə də yazmaq istəyirsənsə, yazacaqsan metal + Hxlor, metal xloridi, yəni bu ikinci sətirə deyirəm də, +H2, bura bir 2, 2 atırsınız. Dədim bu tənasıbi burada yazaraq işləyirsə. Cavab da 40 olacaq. 65-ci sual. Hansı reaksiyalarda hidrogen alınar? Deməli, bu aktiv metallar və onların hidridləri su ilə hidrogen Anlırdı bunu bilir. 3. 100% doğrudur. Qaldı metal turşu reaksiyalardır. 1 de, 2 ve 4 de. Demişdi ki, metal turşu reaksiyalarından hidrogen almağı istəyiriksə, metal pasif, turşu isə nitrat, bir daha H2SO4 qatı olmasın. Bu hallar olanda hidrogen alınmır. Ona bakıram, nitrat turşu var, olmaz. Sulfat qatı var, Olmaz. Metal passiv deyil, turşu da bu saydıqlarımdan heç biri deyil. Deməli, burada da alınacaq. Cavab 1 və 3, C variantı olacaq. 66-cı sual. 1.5 mol asetilendən, yəni C2H2-dən neçə qram benzol, yəni C6H6 almaq olar? E, deməli, asetilendən benzolun alınma reaksiyası yəqin ki, yadınızdadır. C2H2 aktiv kömürdən keçiriləndə trimerləşmə baş verirdi, benzol alınırdı. Bura bir 3 atdırıram. 1.5 moldan x qram benzol alınır. Molun altına əmsal 3 moldan qramın altına əmsal vur. MR-yası, yəni MR-i əmsalı 1dir, MR-i də 78 verilib. Yəni 2 dəfə az x = 39 qram eləyəcək cavab D variantı. 67-ci sual. Deməli, sulfat turşunun xassələrinə aid olan bir reaksiyadır. Deməli, nə baş verir burada? X metalını atıblar. Buradan SO2 qazu ayrılır. Burada sadəcə əzvlərə dayanan bir, yəni e, Belciya, konkret Belciyaya dayanan bir testdir. Biz burada bilirük ki SO2-nin aktiv metallarla verməz. Aktiv metallar H2 verir. Duru heç vaxt SO2 çıxarmır. Duru olanda H2 çıxırdı. Durlar olan variantlar da çıxsa misin qatı ilə reaksiyası cavab A variantı olacaq. 68-ci sual. Deməli bu reaksiyanı verib Tənlikdə turşunun əmsalını müəyyən edəndir. Oksidləşmə-reduksiya reaksiyası üzrə əmsallaşdırmaq istəsəm dərəcələri, dəyişənlərin dərəcələrini yazıram. Deməli, mis burada 0-dan müsbət 2-yə gəlib, 2 elektron keçidi var. Azot burada müsbət 5-dən müsbət 2-yə gəlib, 3 elektron keçidi var və bunları çarpaz şəkildə yerlərinə yazsan 2 3 yazsaq, baxırıq, misə 3 atırıq. Burda azot 6 dənədir, burada da 2 dənə. 8 dənə. Bura biz 8 yazırıq. Azot hidrogen oldu 4. Bura bir 4 yazırıq. 8 üçün 24 oksigen sol tərəfdə var. 3 2-nin, 6 üçün 18 burdur. 2 burada, 4 də burada. Toplayanda 24. Deməli reaksiya düz həmsallaşıb. Və turşunun həmsalını hissətdiyi üçün 8 cavabını götürürük. 69. sualda belə bir kuruluş formulu verib deyir. X hansı elementler ola bilər? Demek ki, baxın. Bir qat rabitayla ile oksijen. Yani bir valentli olmalı. Bir valentliler de hansılardır burada? Hidrojendi, hidrogendir, ve natriumdur. Kalsium 2 valentlidir, alminim 3 valentlidir. Ona göre 1, 3, 5 diyeceğiz. Cevab C var ya. 70. suala baxaq. 2,5-dimetilheksan almaq üçün hansı birləşməyə natriumla təsir etməli lazımdır? 2,5-dimetilheksanı yazaq. CH C-ləri bu təkcənə yazacağam, vaxt itirməyəcəm. C 5-6 nömrə heksan dediy üçün 6 karbon yazıram. 1 2 3 4 5 6. 2-yə və 5-ə metil radikallarını qoyuram. Hə, natrium bu vürs reaksiyasıdır. Vürs reaksiyasında alkan Ee, radikalın kopyasından alınırdı. Yani buna bir simetrik bir alkandı. Bunu bir, böyle bir yarıya bölsəm. Demek ki, radikalın, radikalım bax, belə bir olmalıdır. Ve burada bir halogen atom olmalıdır ki, halogen çıxdığı yerde kopya yaranırdı. Baxıram. Baxın, bu olmaz. E, fikir verin. Burada 1, 2, 3, 4 tane karbon olmalıdır. Ve cevabı, baxın, budur. Bak. Buradan elə bir zəncir kopyalanacaq. Bunun eynisini yazsın. 1 2 3 4 5 6 2 5 dimetil heksan. Cavab oldu D variantı. Baxın bunları heç natriumla təsir eləyəndə heç karbohidr bunlar karbohidr e, bu olar. E, onlar necə? Burda alkan alınar amma bu alkan alınmaz. Halogenlə törəmədir. Amma ki, deyilən alkan alınmır. Heç karbon sayını ödəmir. E, Burda natriumla təsir eləsək, yox, olmaz. Natriumla təsir eləsə yox, Bu alkanı alarıq amma natriumla vürs reaksiyası. Burda təsəvvür eləyin, zəncir burdan kopyalansa nə qədə uzanma baş verəcəy, yəni bu da olmayacaq. 71-ci suala baxırıq. Karbonat ionu ilə çökmüntü əmələ gətirməyən ionları göstərin. Ya da salaq qaydanı, deməli PO4, CO3, SiO3, S. Bu ionlar yalnız Natrium, kaliyum NH4 ilə həll olurdu, yəni çöküntü əmələ gətirmirdi. Ona görə də burada biz e, CO3-ü dediyi üçün elə bu ionlarla olan götürəcəyi, cavab da elə amonyum müsbət və natrium müsbət olacaq, cavab E variantı. 72-ci sual. E, doymuş bir aslı karbon turşusunun molar kütləsi A, doymuş bir atomun spirti ilə molar kütləsi A onların reaksiyasının əmələ gələn mürəkkəb efirin molar kütləsini qram/mol ilə istəyir. Çox sadə sualdır. Sadəcə nəyi bilmək lazımdır? Bir asidli karbon turşusu ilə, məsələn, fərz edək RCOOH, ə e, spirtin reaksiyasının mürəkkəb efiri alınırdı və 1 mol su alınırdı. Reaksiyada 1-1 nisbətdə davam eləyir. Yəni bu A-dır. Bu da A-dır. Buna xdır, bu 18-dir. Bu x-ı tapanda nə edəcək? Artıq ikinci modda kütlə, e, kütləsinin saxlanması qanununu. Onları toplayıb bu cəmA bərabər elib tapacaq. Yəni 2a - 18 olacaq. Cavab da C variantı çıxır. 73-cü sual. Hansı maddə adi şəraitdə bromlu suyu rəngsizləşdirir deyir? Deməli, bromlu suyu rəngləndirmək üçün nə olmalı? 2 qat rabitə, 3 qat rabitə. Ondan sonra benzol nüvəsinin üstündə En 2 olsaydı veya o OH haş olsaydı veya bu iki qat vinil grupu olsaydı, bunlar bromusu rensleştirir. Baxır, benzo rəngsiləşdirmir, alkandı rəngsiləşdirmir, alkandı rəngsiləşdirmir, siklu alkan rəngsiləşdirmir, iki var, rabitası var. Yani. 74. sual. Natrium sulfat duzunun suda məhuluun elektroliz zamanı elektrodlarda hansı maddələr ayrılır? Yəni katodda, elektrodlar deyəndə katod və anodu nəzərdə tutur. Deməli, qayda nə təridir? Metal aktiv olanda katodda sudan hidrogen alınırdı. Qalıq oksigenli və ya flor olanda yenə sudan anodda O2 alınırdı. Deməli, elektrodlarda H2 və O2 alınacaq. Hana cavab E variantı olacaq ə e, hansı 75 hansı turşular turşduz əmələ gətirmir Turşunun turşduz əmələ gətirməsi üçün ən azı 2 əsaslı turşu olmalıdır. Yəni bir əsaslı turşular yalnız normal duz əmələ gətirir. Deməli bu üzvi turşudur. Üzvi turşularda da əsaslılığı COOH qrupu təyin eləyirdi. Yəni neçə dənə COOH karboksil qrupu varsa turşu o qədər əsaslıq göstərirdi. Burada da sirкә turşusudur. 1 COOH qrupu olduğu üçün bir əsaslıdır. Turşduz əmələ gətirmir. 4 əsaslı demələ gətirir, 2 əsaslı demələ gətirir, 1 əsaslı demələ gətirmir. Cavab 1 və 4, A variantı olacaq. 76-cı sualda növbəti asan sual. Birləşmələrdə manganın oksidləşmə dərəcəsini müəyyən edim. Bunu necə yazırdıq? Çox rahatdır. Rahat. Oksigena -2 qoyurdu, hidrogenə müsbət 1. Yəni siz uzun yol üçün buna x qoyub tənliyi qurup tapa bilərsiniz, amma buna ehtiyac yoxdur. 4 * 2 = 8. Deməli -8. 8 dənə mənfi 3 varsa, deməli bu ikisi də 8 müsbət eləməlidir ki, cəm 0 olsun. Çünki oksidləşmə dərəcələrinin cəmi maddələrdən yüksüz maddələrdə, ucmalı molekullarda e, 0 olmalıdır. Ona görə də bu prinsiplə yaxınlaşsaq, baxın, -8 olmalıdır burada cəmi. Cəmi e, yük 0 olmalıdır. 2 dənə müsbət yük var, deməli bura müsbət 6 olmalıdır. Müsbət 6 olan cavabları saxlayıram. Getdi, getdi, getdi beylən də qaldı. Burada da oksigena -2 qoysa 2-2-n -4, deməli bu müsbət 4 eləməlidir. Müsbət 4 e, cavab çıxdı umsuzda. E, burada da -2 müsbət 1 qoysa 4-8-dən 1-i çıxsa 7, bu da müsbət 7 eləməlidir. Baxın, müsbət 8, burada -8, deməli 0. Cavab B variantı olacaq. 77-də oksidləri göstərin deməli oksid. Baxın bu oksiddir, almin oksiddir. Bu da oksiddir. Və deməli aktiv metallardan uşaqlar çaşır. Aktiv metalın, aktiv metalın oksigenli birləşməsini görəndə kim oksid deməyə tələsməyin. Orda oksigenin oksidləşmə dərəcəsini tapın, sonra rahatlıqla oksiddimi, oksid peroksiddimi çox rahat görəcəksiniz. Çünki bilirik, oksidlərdə oksigen -2, peroksilərdə -1-dir. Natrium həmişə müsbət 1-dir. Burdan da oksigeni tapıb -2 deməli bu oksiddir. Amma bu Hidrogen hidroksid həmişə müsbət 1-dir, burdan tapırıq mənfi 1, deməli bu peroksiddir. Bu cavab olmayacaq. Yenə baxın, bu e, müsbət 2, mənfi 2 bu oksiddir, amma bu natrium müsbət 1 qoysun, bura 2, iki, bu 2-yə bölünsün, mənfi 1, deməli bu peroksiddir. Siz bunu əzbər də yadda saxlaya bilərsiniz. Sadəcə kimsə əzbər yadda saxlanmıya bilər, istəməz yadda saxlasın, qaydasını deyir. Kalsium müsbət 2 qoysa, oksigen mənfi 1 çıxdı. Deməli bu peroksiddir, bu da getdi. Bunlar da elə mə peroksiddir. Oksigen -1 çıx. Burada yenə variyuma +2 qoysaq, oksigen -1 çıxır, peroksiddir. Burada ə, oksiddir, oksiddir, oksiddir. Niyə bularda hesablamadım? Çünki dedim aktiv metallarda bir də hidrogendə ehtiyatlı olun. Qalan hallarda iki elementli gördüz, oksid götürə bilərsiniz. Bir də bu O flor 2 oksid deyil. Burada oksigen +2-dir qalan hallarda o metal aktiv deyil deməli oksid olacaq. Qeyr-metaldır deməli oksid olacaq kimi yanaxınlaşıb yanaşır cavabı götürə bilərsiz. E variant. 78 Hans hallarda hidrogen atomları sayı bərabərdir NA Avogadro ədədidir? Deməli nə verib? 22.4 litr etan, yəni 1 mol etan. 1 mol C2H6 burda neçə mol hidrogen atomu var? 6 mol H var. İkinci dənə verib 3 mol amonyak. 3 mol NH3. Burada neçə hidrogen atomu var? 3 vur 3. 9 mol hidrogen atomu var. 3 NA molekul su. 3 NA. Bu NA 1 mol demək. 3 mol su kimi siz bunu tələfis edə bilərsiniz. Kimi baxa bilərsiniz. Bu 1-dir. Bu 2-dir. Bu da 3. 3 mol H2. 3 için 6. 6 mol H2. 4-cüdə 44.8 litr, yəni 2 mol metan CH4. Burdan da görürük ki, 2 dördün 8 mol hidrogen var. Cavab oldu 1 və 3. 1 və 3, deməli E, e variantı. Növbəti sual 79-cu suala baxaq. Deməli 2 CO + O2 2 CO2 reaksiyasının başlandığı andan 10 saniyə sonra oksigenin qatlığı 0.2 mol/litr olmuşdur. Reaksiya oksiyenə görə sürəti 0.103 mol/litr/saniyə olarsa, oksigenin başlanğıc qatlığını hesablayın. Bu tip məsələlərdə yaxşı olar ki, e, verilənləri yazasınız. Keçən zaman 10 saniyədir. Oksigenin 10 saniyədən sonrakı qatlığı 0.2, yəni C2 = 0.2 olub. Oksiyenə görə sürət 0.103 olub. C1-i soruşur. Və oksiyan baxırı burda ilkin moddadır. Mən də qaydada sizə demişdim ki, ilkin moddaya görə belə bir hesab verəndə nə yənirsiz? V = C1 - C2 / delta tau yazırsınız. Burdan verilənləri yerinə yaz. 0.3 = C1 - 0.2 / 10. Bu hesablamanı da aparanda da uzatmıram. Hesablama riyazi yönləridir. C1 olacaq 0.5. Cavab D variantı olacaq. 80-ci suala baxaq. Deməli, x müsbət yönlündə elektronların sayı, yəni bura. 56 26 56 dəmir atomundakı neytronların sayından 3 dəfə azdırsa. Cersin hələ davam edə bilməmiş. Burda bunun isbatı. Dəmirin nisbi atom kütləsi 56. Proton sayı 26. 56 - 26, deməli bu neytron sayı 30. Və x-in elektron sayı bu 30-dan 3 dəfə azdırsa, deməli x-in elektron sayı 10. -dur və nə soruşur x elementinin dövr sistemdə mövqeyi. Elementin dövr sistemdə mövqeyini tapasınsa proton sayı sizə lazımdır. X müsbətdə 10 elektron varsa 10 + 1 11 protonu. 11-ə görə biz 11-ə görə yass soy 1s 2s 2s 2p6 3s1. Və bunu qaydalarda sizə necə demişdim? Sonuncu s-in qarşısı dövrdür. Yəni 3-cü dövr olacaq. Bular getdi. Sonuncu S-dən sonra üslürün cəmi, yəni burada 1-dir hansı ki burada, qrupdur və S və P olanda əsas yarımqrup götürdük. Burada da S-dir, deməli 3-cü dövr 1-ci qrupun əsas yarımqrupu cavab A olacaq. 81-ci sual, bəli, xlorun natriumoh ilə e, deməli temperatur, xlorun natriumoh ilə AD, yəni soyuq reaksiyaları, e, deməli x-y fərqini istəyir. Reaksiyaları tamamlayaq. Burada xlorun natriumla reaksiyasıdır. Va birinci reaksiyada natrium xlor, natrium xlor O3 + H2O olacaq. İkinci reaksiyada natrium xlor, natrium xlor O ilə yəni ya natrium hipoklorit və su olacaq. Fərqli maddələr, yəni hər reaksiyada fərqli olanları istəyir. Aynalı hər iki reaksiyada varsa, ular bunlardır. Deməli x budur, y də budur x minus y fərqi nə hesablasın? Natrium xlorid gedəcək. O3-dən O çıxanda O2 fərqləri var. Bu da 2 * 16 = 32 eləyəcək. Cavab E variantı olacaq. 82-ci sualda qrafikdə, bu qrafikdə deyir. Müxtəlif məhlullarda suda həll edilmiş duzun kütləsi ilə, bura duzun kütləsi, duzun məhlulda kütlə payı, bura duzun məhlulda kütlə payı arasında əlaqə verilmişdir. Məhlullarda həll olan maddənin kütləsi A qram olarsa, suyun kütələrinə müəyyən edim. Müxtəlif məhlullar deyir. Bir dənə de 100 qram məhlul götürürəm, bir dənə 200 qram, bir də rahat olsun deyə 400 qramı götürək. Və bunlarda maddələr eynidir. Yəni bu məhlulların içində olan maddələr eynidir. Buna 20 qram deyək. 20 qram A-ya 20 qram deyək də. Yəni birinci alda 100 qram 20 qram, 100 qram məhlul götürdük, içində 20 qram duz var. 200 qram məhlul götürdük, içində 20 qram duz var. 400 qram məhlul götürdük, içində 20 qram duz var. Yəni şərtə uyğunlaşdırıram da şərtə. Eee, deməli burda faizləri də hesabla söz. Sözə hesablama ehtiyacı yoxdur, amma faizləri də hesabla söz. Bu 20 böl 100 vur 100 20 faizini məhələ eləyəcək. Bu 10 faizini məhələ eləyəcək. Bu isə e, 20 böl 5 faizini məhələ eləyəcək. Yəni görürük ki, götürdüyümüz məhllurlar və e, A-nın qiyməti eləcə də çıxan faizlər 5 faizli, 50 faiz, 5 faizini Bu, qrafika tam uyğundur çünki bax birinci məhlul faizi ən böyükdür baxın 20% faiz. üçüncü məhlul ən kiçikidir 5% faiz. və burada nə soruşur suyun kütlələri arasındakı münasibət 100 qram məhlulda 20 qram duz varsa su 80 qramdır burada 180 qram su var burada isə 380 qram su var deməli üçüncü məhlulda suyun kütləsi ən çoxdur birinci də ən azdır 3 böyüdür 2 böyüdür 1 d variantı olacaq 83-cü sual. Maqneziyum və maqneziyum oksid qarışığının 20 qramına, yəni bu ikisi birləridə 20 qramdır. Xlorid turşu ilə təsir etdikdə 4.48 litr qaz ayrılıb. Bu 0.2 mol qazdır. Mola gətirsək 23.4-ə bərabər mola gətirsin. Rahat olsun hesablamam. İlkin qarışıqda maqneziyum metalının kütlə payını hesablayın. Gələ biz bilirik ki, ilkin qarışıqda, yəni 20 qram qarışığının içində neçə qram maqneziyum olub? və ondan sonra onun kütlə payını hesablayıb bilmədən edirəm mən. Biz də bilirik ki, xloriddürsə hər ikisinə reaksiyə girir. Amma qaz maqneziumla olan reaksiyada alınır. Maqnezium oksidlə reaksiyaya girəndə xloriddürsə qaz ayrılmır. Maqnezium xloridi + su ayrılır. Ona görə də reaksiyanı maqneziumla aparacağıq. Maqnezium + HCl deyirik. Maqnezium xlorid + HCl alınır. Deməli ayrılan qaz hidrogen imiş baxın 20 qram bura yaza bilmərəm çünki 20 qram bu ikisinin cəmidir. Bura x qram yazıram. X qram maqnezium qarışığın tərkibində x qram maqnezium olub və bu x qram maqnezium xlor turşunla reaksiyaya girəndə 448 litr, yəni 0.2 mol hidrogen ayrılıb. Qramının altında MR-i 24 qram, molun altında həmsalı 1 mol. Burdan da tapıram çarpazdan x bərabərdir 4.8 qram maqnezium olub. Deməli, ilçin qarışıqda, yəni 20 qram qarışığın içində 4.8 qram maqnezium olub. Və maqneziumun kütlə payını istədiyin üçün O = soruşulan böl ümumi 4.8 / 20 * 100. Bu da eləyər 1.01 və bununla 24%. Cavab 24% eləyəcək. Hansı 84-cü sualda hansı maddələ bu reaksiya məhsullarına aiddir? Reaksiyaları tamamlayaq. Demə, amonyum duzları qələvi ilə reaksiya girəndə duz, amonyak və su alınırdı. Amonyakın mis(II) oksidlə reaksiyası nədir? Mis, azot və su alınırdı. Hansı məhsullar bu reaksiya məhsullarına aiddir? Hansı maddələr? Amonyak görünür, var, biri götürəcək. Oksigen reaksiyalarda yoxdur, su var, azot bioksiddə yoxdur. 1 və 3 olacaq, cəhə. 85-ci sual. Glükozanın qızdırması zamanı 460 qram etil spirt demələcəlsə, bu zaman neçə litr karbon qazu ayrılır? Glükoza məsələsi 2019-da da düşmüştü qabla, 2020-də də. Yəni önəm verilən bir reaksiyadır, ona görə bilək. C6H12O6 etil spirti və CO2 alınırdı. Bu reaksiyalar bunlar 2:2 idi. Çox sadədir. 460 qram etil spirtin üstünə yazırıq. Karbon dioksidi neçə litr deyir? X litr qramnalı əmsal vur MR-in verib 2 vur e, 46 e, deməli litrin də altına 2 vur 22.4 bu 2-lər bir-birini aparar 467 10 qaldı onu da bura vuranda x bərabərdir 224 litr cavabını alarıq 86-cı sual reaksiyanı veribdir hidrogenin həcm payı 448% olan hidrogen və karbon qazından ibarət 200 litr qaz qarışığının tam yanmasından neçə kilojuld istilik ayrılır? Deməli, 200 litr qarışığım var, 200 litr. Hansı ki, tərkibində hidrogen var və CO var. Bu da 448%-dir. Onda 200-ün 448%-ini tapaq ki, bu qarışıqda neçə litr hidrogen var. Karbon qazı zaten yanmır və istilik də verməyəcək. Yanmasında, bu qarışığın yanmasından ayrılan istilik, hidrogenin yanmasına ayrılan istilik başa düşüləcək. Bu getdi, bu getdi. 8.96 litr eləyir. Bunu da mola gətirsək 0.4 mol eləyir. 0.4 mol hidrogen. Elə bunun üstündə eləyək. 0.4 mol hidrogenin üstünə yazırıq. X kilojul ayrılır istilik. Molun altında əmsal 2 moldan kilojulun altında istili effektli yazılır. Burada da reaksiyan istili effektini verib 572 yazırıq. Çarpaz şəkildə baxacağıq. Bununla bu yerdə 0.2 qalır. 0.2-ni də 572-yə vuranda x bərabərdir 572 vur 0.2. E, deməli bu da 114.4 kilojoul elyər cavab. Bəli, 87-ci suala baxaq deyir ki x y z maddələrindən x qazı olsun polimer əmələ gətirsin, y qazı olsun əmələ gətirməsin, z maye olsun əmələ gətirsin. İzopren yada salar formulun bu idi. Divinil bu idi. Etilen bu, etan bu, benzol da C6H6, yəni bu idi. Və Karbon sayı 4-ə qədər olanlar qazdır, 4-dən sonrakılar maye düşünəcəyik. Qazdır polimerəmələ gətirirsə. Polimerəmələ gətirmək üçün 2 qat trombitəsi olmalı idi və ya 3 qat trombitəsi olmalı idi falan kimi düşünə bilərik. Baxın, izopren 5 karbonu var. Mayedir, amma polimerəmələ gətirəcək. Kauçuk kimi gətirirlər. Yəni maye polimerəmələ gətirən A gedəcək 3-ə divinil 4 karbonu var və polimer dəmələ gətirir. 4 karbonu olduğu üçün qaz düşünəcək və polimerəmələ gətirib b gedəcək x-a. Etilən də 2 karbonu var, qazdır və polimerəmələ gətirir, polietilenəmələ gətirir. C. Etan e, qazdır, polimer dəmələ gətirmir. Y-yə gedəcək bu, D. Benzol mayedir, polimer dəmələ gətirmir. Bu heç bir şərta uyğun deyil. Ona görə E-ni heç bir varianta uyğun götürməyəcəyəm. Birinci prosesə sualına baxırıq. Sual hissə sualında nə deyir? Deyir ki, müəllim şagirdlərə sənayidə karbomet, yəni CONH22 gübrəsi istehsalı üçün istifadə edilən X və Y qazlarını laboratoriyada almağa tapşırıq verir. Karbometin istehsalını yadımıza salay, amonyak və nəyidən istifadə olunurdu? CO2-dən və su da alınırdı burada. Bəli. Deməli bu X və Y qazlarından biri amonyak, biri CO2-dir. Hansı amonyak, hansı CO2-dir? Sualın gedişatında biləcəyik. Digər şagirdlərdən biri X qazını təbaşır qırıntıları, təbaşırın əsas tərkibici olan kalsium karbonat xlorid turusu ilə reaksiyası ilə, Y qazını isə amonyum şorası ilə, amonyum şorası NH4NO3, kalsium hidroksid Ca(OH)2. Burada bir də nəyə oxşar sual var və bu 84-dəki sualla oxşar bir şey çıxacaq və reaksiyasından əldə edilir. Deməli, y qazının formulunu və adını yazın. Y qazı, əgər amonyum xlorusi ilə kalsium hidroksidin məhmun reaksiyası ilə əldə edilirsə, reaksiyanı tələb eləmir. Və sadəcə özüm üçün yazıram. Kalsium nitrat alınır. Baxın, bayaq da dedim. Bütün amonyum duzları qələvi ilə reaksiya girəndə qaz olaraq amonyak alınır. Və bu reaksiyanı tamamlasaq, reaksiyanı söz yox istəmir ə hələ ki istəmir də amoniak və su alınacaq. Deməli y qazı, y qazı 1 NH3 yazırıq. İkidə adını istəyir, adı amoniak yazırıq. 2-ci 89-da x qazının alınma reaksiya tənliyini yazın və hesablandırın. X qazı almaq üçün təbaşır qırıntılarına kalsium karbonat xlorid turşusunun təsiri olunurdu. Burda da belə kalsium xlorid H2CO3 alınmalıdır amma biz onu reaksiyada H2O + CO2 kimi yazırdıq. Əmsalını da bura bir atırıq, üçü, 90, üçü 2 atırıq, düzəldi. 3. 90-cı sualdır. 67,2 litr y qazından maksimum neçə mol karbamid alındığını hesablayın. Və yaxşı yazdığım reaksiya. NH3 + CO2 CONH2 kimi su alınır. Əmsallaşdırsa bura bir 2 atırıq və reaksiya əmsallaşdı. 67,2 litr, yəni 3 mol. Y qazı amonyak idi, 3 mol yazırıq bura. Maksimum neçə mol karbamid alınar? X mol. Molun 6-nın əmsalı yazırıq 2 mol. Bunun da molun 6-nın əmsalı 1 mol. Çarpazdan baxsaq 2x = 3, x = 1,5 mol alınar deyəcək. Bu qədər. Növbəti e, videolarda fikrim var ki, bax belə sınaqlardan paylaşım və qəbullardan həlllərin paylaşım. İndi vaxt eləyib çatdıra bilsən 4-cü qrupun izahını vermək fikrim var. Sağ olun.